Öncəliklə kanala abunə olub videonu bəyənməyinizi xahiş edirəm. Yol polisindən sürücülərə xəbərdarlıq. Bakı Şəhər Yol Polisi İdarəsi, Dövlət Yol Polisi avtomobil sahiblərinə və sürücülərinə nəqliyyat vasitələrində xüsusi kompleksləşdirilmiş dərman qutularının vacibliyini qeyd edir. Reportun xəbərinə görə bu barədə Dövlət Yol Polisi Bölmə rəisi polis polkovniki Vaqif Əsədov bildirib. O qeyd edib ki, idarə edilən istənilən növ nəqliyyat vasitəsində xüsusi kompleksləşdirilmiş dərman qutularının olması vacib şərtdir. Bu, yol hərəkəti haqqında qanunla tənzimlənir. Nəqliyyat vasitəsində dərman qutularının olmamasına görə inzibati xəta tərkib yaradır və sürücülər 10 manat məqləbində cərimə edilir. Ayrıca hər bir hərəkət iştirakçısı dərman qutularında olan dərman preparatları ilə baş vermiş yol nəqliyyat hadisəsi ilə bağlı ilkin tibbi yardım göstərməyi də bacarmalıdır.